Salam, hər vaxtınız xeyir olsun dostlar. Xəzərə baxırsınız, Can Güdən efirdədir. Can Güdəniz, mənim Dr. Tutu Zeynalova və maraqlı, bir-birindən maraqlı qonaqlarımız, maraqlı mövzularla bugün sizin qarşınızdayıq. İlk qonağımızdan stomatologiyadan danışacağıq, amma sənən doktorundan deyil, uşaq stomatologiyasından danışacağıq, başqa bir həkimdən və digər qonağımızla da biz oynaqlarımız haqqında danışacağıq, ümumiyyətlə revmatoid xəstəliklər haqqında danışacağıq. Odur ki, gözünüz və qulağınız bizdə olsun. 012-404-3110 nömrəsi aktivdir. Can Güdən Altıxat Xəzərtə və Instagram səhifəsi də aktivdir. Kimə hansı ünvan rahatdırsa, ora zəng etsin və suallarını bizə və qonaqlarımıza ünvanlasın. Azərbaycanda son sutkada koronavirus infeksiyasına 865 yeni yoluxma faktı qeydə alınıb. 2044 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə analiz nümunələri müsbət çıxan 16 nəfər təəssüf ki, vəfat edib. Mən sponsorlarımıza təşəkkürümü bildirmək istəyirəm ilk növbədə. Verilişimizin xüsusi sponsoru Sanlab Laboratoriyasıdır. Sanlab sağlamlıqdır. Sanlab Laboratoriyasında 3000-dən çox müxtəlif tipli analizlər həyata keçirilir və qeyd edim ki, laboratoriya Amerika Birləşmiş Ştatları, Yaponiya, Almanya, Fransa istehsalı olan cihazlarla təmin olunmuşdur və peşəkar heyət imkan verir ki, Sanlab müştərilərinə doğru, dəqiq və sürətli xidmət göstərsin. Digər sponsorumuz Sənan Xankişev diş implantasiya mərkəzidir. Bu mərkəzdə implantasiya endirimlər davam edir. İsveç implantları 900, Almanya implantları 750, Koreya implantları cəmi 380 manatdır. Qatı və rengin müayinəsi də mövcuddur. Digər sponsorumuz Aytən Sonsuzluq Mərkəzidir. Uzman doktor Aytən Səfərov öz komandası ilə bərabər övlad arzusunda olan ailələrə kömək edir. Ekstra korporal mayalanma cəmi 2800 manatdır. Və qeyd edim ki, mart ayının 11-i Lənkəranda Avicenna Medical Center-da Aytən xanımın qəbulu olacaq. Qəbulu öncədən yazılın 054-455-82-82 nömrəsinə zəng edərək. Digər sponsorumuz Verazoldur. Verazol sağlamlığın keşiyində olur və uşaq üçün yeni imalya formasını təqdim edir. Verazol imalya forması düz bağırsaqda istifadə olunduqdan sonra bağırsaqda olan qurtları məhv edir və yenidən yaranmasının qarşısını alır. Təhlükəsiz və effektivdir. Böyüklər üçün tablet forması da mövcuddur. Və yeni sponsorumuz dünəndən artıq bizimlə bərabərdir. Bu Udinondur. Belə ki, immun sisteminin zəifliyindən kişi sonsuzlanacaq. 1001 dərdin dərmanı Udinon kapsullarıdır. Udi hindi bitkisinin müalicəvi təsiri ilə immun sisteminin güclənməsi, faringit, boğaz ağrısı, diabet xəstəliyinin müalicəsində əvəzsiz vasitədir. Qeyd edək ki, bundan başqa cinsi istəksizlik, kişi sonsuzluq mədaltı vəz xəstəlikləri, allergik vəziyyətlərdə də qida əlavəsi olan Udinon kapsulaları köməyinizə çatacaqdır. Etibarlı, təsirli və təsdiq olunmuş məhsuldur. Sağlamlığınız üçün yaxşısını, daha yaxşısını, laf yaxşısını seçin. Udinon xəstəliklərə son deyir. Təşəkkür edirəm bütün sponsorlarımıza. Yenilərinə də yenidir təkliflərə açıqıq. Minnətdarım hər birinə. 012-404-3110 bizim əlaqə nömrəmizdir. Biz uşaq stomatologiyasından danışacaq. Uşaqlarımızın dişlərinin inkişafı, ümumiyyətlə ağız boşluğunun sağlamlığı. Çünki bəzən böyüyəndə biz gördüyümüz deformasiyalar məhz uşaqlıqda valideynlərin gözündən qaçan məsələlərə bağlı olur ki, böyük bir məsələ, yeni yetməni həkimə gətirəndə deyilər ki, bəs bu nə vaxt olur və uşaq vaxtı falan şey oldu, travma aldı, bu dişi qırıldı, biz fikir vermədik, sonra gördü çənə əyilir və s. və s. və breketlərə ehtiyac olur. Kimə lazımdır, ümumiyyətlə, uşaqların dişlərinə qulluğu necə olmalıdır, bütün bu mövzuları işıqlandırmaq üçün qonağımız Ortodont Dental Clinic, düz dedim. Klinikanın stomatologu Nəzrin xanım Sadıqova studiyamızdadır. Həmçinin də bildiyim qədərlə klinikanın idarəçiliyi də sizin üzərinizdədir. Demək olar, ailənizin üzərindədir. Nə gözəl. O zaman əslində bu yaxşı bir haldır. Çünki insan öz ailəsinə rəva bildiyini insanlara daha yaxşı təqdim edəcəkdir. Yəni, hər bir ora girən, o klinikaya daxil olan insana öz ailə üzvü kimi yanaşacaqdır. Biz də ailəmiz üçün ən yaxşısını istəyirik. Xəzər ailəsi də bizim tamaşaçılarımız üçün ən yaxşısını istədiyi üçün ən yaxşı mərkəzləri, ən yaxşı həkimləri bura Can Güdən verilişinə dəvət edir. Ümumiyyətlə, uşaq stomatologiyası tibbin həm çətin sahəsidir, həm də maraqlı sahəsidir. Mən özəcək uşaqlıqdan ən qorxduğum həkim stomatologlardır və indiyə kimi də bu fobiya məndə qalıb, çünki uşaq olanda bir prosedurda məni çox incitmişdirlər və hələ də bu məndə bir travma olaraq qalıb. Mən hara deyirsiniz, gedim stomatologu deyəndə mən çox narahat oluram, doğrudan o fobiya qalır. Ümumiyyətlə, uşaqların dişə qulluğu nə vaxtdan başlamalıdır, necə olmalıdır və bu qorxunu necə aşmaq lazımdır? Əvvəla salam, xoş gördük. Deməli, biz
daim deyirik ki, uşağın dişinin qulluğu ilk dişin çıxdığından, 5-6 ayından ana gerek qulluq eləməyə başlasın. Xüsusi fırçalar var, barmağa takılır, ana heç olmasa su ilə onları təmizləməlidir. Yəni 5-6 aylık uşağın dişini qulluğu çox bəli, fırçalar var. Barmağa takılır, üstündə tüklər var. Tüklər deyil, elə plastikdandır. Bizim elə fırçalarımıza bənzəyir. Ondan ana qulluq eləməlidir. Qabaq tənzivlə təmizləyirdilər. İndi o fırçalar daha gigiyenik sayılır. Sonra artıq 3-5-3-3,5 yaşa yaxın uşağın özünü vərdiş eləmək lazımdır ki, dişlərini düzgün necə fırçalamalıdır uşaq. Və indi xüsusi bir məcunlar var, hansı ki uşaq utsa da onun heç bir ziyanı yoxdur. Ona görə valideynlər qorxmamalıdırlar uşaqların dişlərini yumasından. İlk nə vaxt biz dəvət eləmək, valideynlər nə vaxt uşaqlarını gətirməlidirlər məsələsində isə daim deyirik ki, 1-2 yaşında uşağı stomatoloji kabinete gətirin. O, ora dişin müayinəsinə, kariyes müalicəsinə gəlmir. O, ora sırf oynamağa, oyun şəklində o dişi necə düzgün fırçalayarlar onun üçün. Yəni orada əyani olaraq göstərilir. Göstərilir, uşaqla oynanılır. Sırf uşaq stomatoloquna deyirlər ki, uşaq birinci dəfə gəlir tanışlıq üçün. Həm uşağı başa salırlar ki, burada bir qorxulu bir şey yoxdur, həm də valideynləri marifləndirirlər ki, əgər uşaqda hansı bir qüsur o halda görünürsə, dişləmdə, qidalanmasında valideyn yönəldilir ki, filan bəzi yeməkləri azaldın, daha ya sərt yeməklər verin, ya əmziyi yığışdırın, barmaq soruşsun. Uşaqların dişləri neçə ayından çıxmalıdır? Yəni tam formalaşmış olmalıdır neçə yaş üçün? İndi kitablarla uşaqların diş çıxarması biraz dəyişib müddəti. Adətən 5-6 ayından başlamalıdır çıxmağa. 1-2 yaşına da onlar tamamlanır. Bax, siz deyirsiniz ki, fırçalamaq lazımdır, dişə qulluq etmək lazımdır və s. Mən çox valideynlər tanıyıram ki, deyirlər ki, əşinə mən asar, onsa o dişlər düşəcək, başqaları çıxacaq. Bu fikir nə qədər doğrudur? Problemimiz odur. O süt dişlərini müalicə eləmək ehtiyac var mı? Gələcəkdə çıxan dişlərin taliyinə təsir edir mi doğrudan? Bir çox təsirləri var. Əgər tam ərkən yaşında süt dişində kariyes və ondan sonraki problemlər başlayırsa, gələcək daimi dişiyə oruc zədələr verir. Biz tövsiyə edirik ki, yüngül konfet yiyəndə uşağın ağrısı varsa, deməyin ki, keçəcək. Ana gələndə bir çox vaxt gəlirlər şişmiş artıq dişlə. Ona görə xırda bir narahatçılığı olanda müraciət eləsələr daha yaxşıdır ki, sırf karies kimi müalicə olunsun bu uşaq. Amma yox, kariesdən artıq keçibsə və biz o dişi çəkmək məcburiyyətində isə, onda bütün bu çənə oynaq sistemindəki problemlər ondan sonra başlayır. O diş çəkilir, bütün dişlər yerlərini dəyişir və gələcək fəsadlara yol açır. Mən istəyirəm tamaşaçıların nəzərinə çatdırım ki, biz uşaqların diş problemlərindən danışırıq. 012-404-3110 bizim əlaqə nömrəmizdir. Can Güdən alt xətt Xəzər TV Instagram səhifəmizin ünvanıdır. Qonağımız Ortodont Dental Klinika stomatoloq doktor Nəzrin Sadıxova studiyamızdadır. Nəzrin xanım, bir məsələdə toxunmaq istəyirəm. Deməli, siz dediniz ki, o süt dişlərinin kariyesi varsa, bu uşağın gələcəkdəki dişlərinin sağlamlığının taliyinə təsir edir. Çənə oynaq sisteminə də. Təsir edir. Bəli. Baxın, indi deyək ki, bizi izləyən valideynlər hansısa evdə bir prosedurla bilə bilərlərmi ki, uşağın dişində problem var, yoxdur? Əyani baxışla. Soyuq su içirtsinlər uşağa dişində. Yox, baxıb əgər qara nöqtələr varsa, adətən profilaktik olaraq uşağı hər 6 aydan bir stomatoloq aparmaq lazımdır. Onu keçdik, aparmırlar. Aparmırlar. Ağrısı konfet yiyəndə, əgər uşaq bir ağrı hiss eləyirsə, uzatmamaq lazımdır o müddəti. Özləri baxışda ola bilsin ki, uşaq qorxur, onu yedirəndə qorxuzublar ki, yeməsən elə olacaq, səni incidəcəklər, həkimi aparacaq. Uşaq deməmək çox halda rastlaşır ki, uşaq demir ki, o konfeti də əlindən almasınlar. Ana əgər görürsə ki, uşağın dişində qara nöqtələr çürüyübsə, deməsin, bunlar onsuz da dəyişəcək.
vaxtında stomatoloqa müraciət eləsin. Bir şey də deyim ki, 6-cı, yəni ki, ilk bizim daimi dişlərimiz, dediyimiz 6-cı dişlərdir. Onlar ilk öncə süt dişlərindən sonra boş yerə çıxırlar. Və bir çox vaxt valideynlər elə bilir ki, o onun ən axırıncı süt dişidir. Və ən tez xarab olan, ən tez problemlərlə üzləşdiyimiz dişlər o sırf o 6-cı dişlərdir. 6-cı hardan hesablayırıq 6-cı dişi? Mərkəzdən. Mərkəzdən 6-cı dişi. Adətən uşaqlarda 20 dişdir. Mərkəzdən axıra kimi 5 diş, ümumiyyətlə 20 dişi olmalıdır uşağın. Əgər 20-dən azdırsa və daha çıxmırsa, o da bir siqnaldır. Müraciət eləməlidirlər ki, baxılsın, hanı bu dişlər? Süt dişinin, daimi dişlərin olmamağı bir çox hallarda rast gəlirik. Hansınsa... Yoxdur. Amma süt dişində yoxdursa, o bizə bir siqnaldır ki, uşaq müşahidə altında olsun. Bəzən olur ki, uşağın dişi başlayır laxlamağa, tərpənməyə və valideyn özü onu çıxardır. Buna necə baxırsınız? Normaldır. Ən düzgünü odur. Doğrudan. Uşağın dişi, uşaq düzgün qidalandıqca və düzgün qidalama nəyə deyirik biz? Daim uşağa... əzilmiş, üyüdülmüş yeməklər verilməməlidir. Uşağa biraz kök, çörək, sərt qidalar vermək lazım ki, çeynəməsi olsun ki, çənə inkişaf eləsin və daimi dişlər gəldikcə süt dişlərimizin kökləri soğurulmağa başlayır və o soğurulduqca da diş laxlayır. Amma o gün bəzi hallarda isə kariyesdən diş dağılır. O problemdir. Və o hallarda indiki müasir stomatologiyanın kömək ilə biz ya onu plomla bərpa edirik, hal-hazırda uşaqlar üçün hazırlanmış xüsusi qapaqlar var. Valideyni deyəndə ki, bu süt dişinə qapaq lazımdır, narazıçılıq bildi ki, bu nədir ki, onsuz da dəyişiləcək. Amma qapaq, ya qapaq, əgər biz onu heç qapaqlıya da bilmiriksə, biz ora o dişi çəkib yer tutucu qoymalıyıq. Dişlər yerlərinin istiqamətini dəyişməsinlər. Aha, aydındır. Bəzən olur ki, artıq daimi dişlər çıxmağa başlayır, amma süt dişləri tərpənmir yerindən və dişlər başlayır bir-birinin üstündən çıxmağa. Bu halda nə etmək lazımdır? Yəni, uşaq stomatologuna, ortodontuna müraciət etmək lazımdır. İlk öncə klinikaya pasiyent gələndə o uşaq stomatologuna yönəldilir. Uşaq stomatologu onu rengenlə diagnostik eləyir. Əgər görürsə ki, bu ortodont da lazımdır, onda dəvət edilir ortodonta da kabinetdə və birlikdə qərar verilir. Yaşına uyğun, o dişlərin gəlməsinə uyğun. Bir çox hallarda hansısa bir aparatda əlavə təyin olunur ki, deməli, çənə dardır ki, o daimi dişlər gəlir və süt dişlər, daimi dişlər üst-üstə gəlir və süt dişləri getmir. Onları çəkib, ehtiyacı varsa hansısa bir aparatı təyin edirik pasiyentə. Aydındır. İndi daimi dişlər nə vaxt çıxmalıdır, bu haqda danışacaq. Hələlik isə Nərgiz xanım telefon xəttindədir. Nərgiz xanım, hər vaxtınız xeyir olsun. Xeyir. Buyurun, canlı yayındasınız, sualınızı işləyək. Demək, mənim qızımın 5 yaşı var, 2 izlərdir, bir oğlan, bir qız. Onun dişi hal-hazırda ağrıyır. Həkimə apardım, həkim dedi, yəni, problem yoxdur, özü düşəcək, süt dişlərdir hal-hazırda. Dedi, problem yoxdur, özü düşəcək. İndi həkim deyir ki, yəni, gələcək dişlərində problem yaranacaq onu. Mən onu neynəməliyəm? Aha, aydındır. Necə? Kötükləri qalıb dişlərin. Aha, deməli, bir həkim aparıb. O deyir ki, problem yoxdur, öz-özünə düşəcək. Siz də burada dediniz ki, problem ola bilər. Yox, bilsiniz ki, kötüklərini, əgər uşaq stomatologuna müraciət eləyibərsə, daim deyirik ki, öz həkimimizə yox, uşaqları uşaq stomatologuna aparmaq lazımdır. Uşaq stomatologu dedikdə, təcrüb uşaqların dişi tam başqa. Onların müalicəsi tam başqa deməyim, ayrı metodlarla müalicə olunur və daha hövsələlidir uşaq stomatologları. Və xanım dediyi kimi, Nərgiz xanım dediyi kimi, köklər qalıbsa, bir çox hallarda biz o köklərə əl vurmuruq. O dediyimiz yer tutucunun əlavə yerinə də o. O köklər elə orada qalır, bizə lazım olan vaxtda o diş gəldikcə o kökləri özü təlib çıxardacaq. Deməli, diş o qədər dağılıb ki, taç hissəsi gedib, kök hissəsi qalıb. Əgər uşağın ağrısı yoxdursa, biz də çox vaxt onlara əl vurmuruq. Ağrı var, dedi, səhv etmirəm. Ağrı varsa, onları
oradan götürüb yer tutucu eləmək lazımdır ki, dişlər səmtini dəyişməsin, yerini dəyişməsin dişlər. Yer tutucu dərkən yerinə nəsə qoyursunuz? Bilsiniz nə, ondan əvvəlki arxadakı dişə bir üzük taxılır. Onlar ölçü götürülüb sifariş olunan bir şeylərdir. Üzük taxılır və o üzüyün qabağında da U şəklində bir dəmirdir, o biri dişə dirənə kimi. Ki, dişlər öz sıralamasını itirməsin köklər çıxandan sonra. Bəli. Aha, aydındır. Zeynəb xanım telefon xəttindədir. Zeynəb xanım, hər vaxtınız xeyir olsun. Zeynəb xanım. Zeynəb xanım televizorda bizə baxır, telefonu yaddan çıxır. Zeynəb xanım. Xanım, eşidirəm mən. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, xanım. Buyurun, sualınızı eşidək, canlı yayındasınız. Xanım, mən uşaq, yəni dişlərini töküb, balacıda 8 yaşı var. Süd dişlərini tökübdür, ucu vaxtıdır deyə dişini çıxardıb. Sadəcə qabaq dişlərinin iki dişinin arasında məsafə çoxdur. İndi dəmdədir. Yəni, başa sala bilirəm sizi. Aydındır bu sual. Bəli. Təşəkkür edirik. İndi dəbdədir belə aralı dişlər. Trema diastema deyilir. Ola bilsin ki, o uşaqda yan kəsiciləri olmadığına görə onlar aralıdır. Yan kəsicilər gəldikdə bu dişlər öz sırasına qayıdacaq. Bir halda var ki, sırf aralıdır, amma bütün dişlər var. Onda uşaqda yüyənə baxmaq lazımdır. Yüyəni qalındırsa, onu müdaxilə eləyib ləğv eləmək lazımdır. Yüyən bu bəli, içəridə. Üst dodağının arasında bəli. Bir ət. Bəli. Olur, onu kəsmək lazımdır. Deməli, nə edirsiniz? Aparırsınız stomatoloqa, baxır. Əgər yan kəsicilər çıxmayıbsa, gözləyirsiniz. Ola bilər yan kəsicilər çıxanda o bağlansın. Yüyənin qalın olmağı ilk müayinədə bilinir. Aha. Əgər qalındırsa, onu ləğv eləmək lazımdır. Aha, kəsib götürürlər. Ya lazerlə kəsirlər, ya skalpillə kəsirlər. Çox vaxtı lazerlə kəsmək daha çox məsləhət bilinir ki, tikiş qoymağa ehtiyac yoxdur. O ilə özü orada uşaq ağzında daha tez sağalma gedir. Aha, aydındır, aydındır. Neçə yaşına artıq dişlər hamısı çıxmış olmalıdır uşaqlarda? 012-404-3110-dur dostlar, əlaqə nömrəmiz. Qonağımız çox güvəndiyimiz Ortodont Dental Clinic stomatoloqu doktor Nəzrin Sadıqovadır. Buyurun, doktor. Yəni, 8 yaşında xanımın uşağında dedi ki, bütün dişləri var artıq. Yox, ona elə gəlir ki, bütün dişləri var. Əgər diş aralıdırsa, deməli, yan kəsiciləri yoxdur. Ola bilsin ki, bütün süd dişləri var demək istəyir və onlar gedir, daimi dişləri gəlir. Adətən, ağıl dişləri, yəni ki, 8-ci dişlərimizi deməsi 14-15 yaşına tamamilə bütün dişlərimizi biz görürük ağız boşluğunda. Bəs deyək ki, uşaq gəldi 14-15 yaşına və problem var. Dişlər üst-üstədir, əyridir çənə və s. Burada nə etmək lazımdır? Yəni, ortodontik müalicə, brakit müalicəsindən danışıram, necə olmalıdır? Burada həkimlərin fikri biraz fərqlənir. Bəzilədir ki, mütləq əgər brakit qoyulursa, ağıl dişləri çıxarılmalıdır. Digər edir ki, sağlam diş tonu toxunmağa ehtiyacı yoxdur. Bu ağıl dişləri doğrudan da ağlımıza təsir edirmi? İstəyərdim bu haqda danışaq. Bilsiniz necə? Müasir stomatologiya deyir ki, ortodontik müalicə başlayanda o ağıl dişləri çıxmamış formasında içəridə ola-ola çərtib götürmək lazımdır. Amma hər pasiyentə də onu tövsiyə eləmək olmur. Dişləmə baxıb biz onu tövsiyə edirik. Valideyni isə 13-14 yaşında valideyni deyəndə ki, biz o ağıl dişləri götürməliyik, deyir ki, axı o hələ çıxmayıb. Başa salmağa çalışırıq ki, o çıxanda pasiyentə çətin olacaq onu çəkmək. Ağrılıdır, istiqaməti, onların kökləri bir çox vaxt əyri olur. Amma çıxmamış vəziyyətdə həkimə çətin olur, pasiyentə yüngül olur onları oradan götürmək. Aha, aydındır. Yəni, texnikası daha çətindir. Bəli, onlar orada qığırdaq vəziyyətindədirlər, çərtilir və oradan götürülür ağıl dişləri. Amma digər hallarda götürməyə bilər. Hər pasiyentə onu şamilləmək olmur. Dişlərimin probleminə adətən. Vəziyyətə görə qərar veririz. Vəziyyətə görə, boşluğa görə, nə qədər məsafəmiz var, biz o dişi gözləməyə dəyərmi, dəyməzmi? Aydındır. Rəna xanım telefon xəttindədir. Rəna xanım, hər vaxtınız xeyir olsun. Həlbəsiz xeyir olsun, xanım. Sualınızı eşidək. Xanım, mənim oğlum 9 yaşı var. Ağzından qoxular gəlir. Dişi də qaralır. Qoxu gəlir və dişi qaralır. 9 yaşı var. Bəli. Aydındır. Dişlərini fırçalayırmı övladınız? Necə? Dişlərini fırçalayırmı? Hə, dişləri fırçalayır, amma yerdə dişləri qaralır və dişlər çürüyür. Düzgün fırçalayırmı? Bu ikinci bir problemdir. Təşəkkür edirəm zənginiz üçün.
9 yaşı var oğlunun, dişləri qaralır və ağızdan pis qoxu gəlir. Belə pasiyentlər gələndə biz bir neçə sual veririk. Ananın hamiləliyi necə keçib, hansı dərmanlar istifadə edib ana hamiləlikdə, uşaq burun-boğaz həkimində son dəfə nə vaxt olub, qurdu varmı? Bir çox dişin qaralması ya mədə-bağırsaq sistemi ilə əlaqədərdir, ya ana hamiləlikdə hansısa preparatlardan istifadə edib, yəni o onun fəsadıdır. Və vaxtından tez çürüyür, dağılırsa, bir də yaşayış bölgəsinə uyğun rayonlarımıza, rayonlar olmasa da Bakıdan uzaq olmayan Meştağa zonasının uşaqlarının dişinə baxsaq, tam fərqlidir. Bakıda böyüyən uşaqların dişləri tam fərqlidir. Su. Aha, maraqlıdır. Su. Ftorun, yodun az, çox olması. Suyun tərkibi. Suyun tərkibi. Zaqatala-Balakən zonasına gələn pasiyentlərin dişləri bir ayrı cür, bir problem nə olur? Hər bölgənin özünə uyğun aran zonasının bir ayrı problemi. Görən kimi o sualı veririk ki, haradan gəlirsiniz, hansı rayonu? O məsələyə toxunaq mütləq mənə maraqlı gəldi. Jalə xanımı zəngindən sonra. Jalə xanım, hər vaxtınız xeyir olsun. Alo. Bəli, Jalə xanım, buyurun, hər vaxtınız xeyir olsun. Canlı yayındasınız, sualınızı eşidək. Xanım, mənim qızımın 6 yaşı var. Ön dişləri həkim çıxardıb, amma əvəzində diş çıxmır. Təxminən 1 ilə yaxın. Aydındır mı sual? Təşəkkür edirik zənginiz üçün. Çox kimi ki. Mən çox üzr istəyirəm, bizim sponsor vaxtımızdır. Mən tez sponsorlarınıza təşəkkür edim. Sonra sizin Jalə xanımın sualının cavabını alaq. Verimsiz xüsusi sponsoru Sanlab Laboratoriyasıdır. Hamı bilir ki, Sanlab Laboratoriyasında 3000-dən çox müxtəlif tipli analizlər həyata keçirilir və Sanlabın əsas missiyası müştərilərin doğru, dəqiq və sürətli xidmət göstərməkdir. İmplantasiya istəyirsinizsə, gedin Sənan Xanxşiyev Diş İmplantasiya Mərkəzinə. Çünki implantasiyalara en birimlər davam edir. İsveç implantları 900, Almanya implantları 750 və Koreya implantları 380 manatdır. Övlad sahibi ola bilmirsinizsə, gedin Aytən Sonsuzluq Mərkəzinə. Ekstra korporal maylama cəmi 2800 manatdır. Və Lənkəranda yaşayan sakinləri nəzərinə çatdırım ki, 11 mart tarixində Lənkəranda Avicenna Medical Center-da Aytən xanımın qəbulu olacaq. Digər sponsorumuz Verazoldur. Verazol sağlamlığın keşiyində olur və uşaqlar üçün yeni, rahat imalə formasını təqdim edir. Təhlükəsiz və effektivdir. Böyüklər üçün tablet forması da mövcuddur. Digər sponsorumuz Udinondur. İmmun sisteminin zəifliyindən kişi sonsuzluğuna dək 1001 dərdin dərmanı olan Udihindidən hazırlanmış kapsullardır. Rahatlıqla istifadə edə bilərsiniz. Bu bir qida əlavəsidir. Sağlamlığınız üçün yaxşısını, daha yaxşısını, ən yaxşısını, yəni Udinonu seçin ki, Udinon xəstəliklərə son deyir. Çatdırdım. Təşəkkür edirəm. Təşəkkürlər bizim sponsorlarımıza və qonağımız Artadent Artadent Dental Clinic-in stomatoloqu doktor Nəzrin Sadıqovadır. Jalə xanımın sualına gələk. Uşağın 6 yaşı var, dişlərini çıxartdırıblar və 1 ildir artıq yeni dişlər çıxmır. Çox güman ki, o dişlər çıxardılanda rengen olunmayıb, diagnostika olunmayıb, görüblər ağrılıdır və çəkilib dişlər. Bir çox vaxt o böyük stomatologa müraciət olunanda özümüzün yanında aparırıq, həkimə deyir, ağrıyır. O da çəkir ki, problemi aradan qaldırır. Amma bir rengen eləyib görsəydilər ki, daimi dişlərin gəlməyinə hələ bir müddət var, çalışırıq hər bir vasitə ilə o dişi orada saxlayaq. Qoruyaq. Qoruyaq. Bayaq dediyim kimi, dişləmə, skeletar artıq bir uzun müddət dişsiz qalsa, deformasiya olacaq. Nəyin əsinlər indi? Jalə xanım gel. Jalə xanım gel, bir ortodonta müraciət eləsinlər, rengen olunsun, baxsınlar, ehtiyac varsa yer tutucu olsun. İndiki stomatologiyada lövhəli aparatlar var, hansın ki üstündə dişləri də olur. Əgər uşaq uzun müddət ayrı bir çarəmiz olmuyor, biz o dişi çəkmişiksə, biz onda ora dişli lövhələr çıxmayan, çıxan, uşaqlarda uşaqlıqdan kompleks yaranmasın ki, ay, gülə bilmirəm, danışa bilmirəm, dişim yoxdur. Aydındır. Bir məsələ də toxumaq istəyirəm. Siz biraz əvvəl dediniz ki, müraciət olunan regiona, bölgəyə uyğun olaraq dişlər dəyişir. Məsələn, Bakı kəndlərindən gələn uşaqlarda dişin ləkələri olur. Struktur formasında yox, ləkələr. Aha, ən tez hansı bölgənin dişləri dağılır?
Müştağa daha çoxdur. Daha çox. Bu sudakı fitora mı bağlıdır? Bəli. Bəs bir sual da verim. İndi hal-hazırda ki bu bir çoxları filtrlər falan qoyurlar evlərinə. O necə dəyişirmi suyun tərkibini və dişimizə olan təsirini? Yoxsa ehtiyac yəni çox onu da... dəqiq deyə bilmərəm, amma mənim fikrimcə o daha düzgün təmizləyir. Və bir çox hallarda indiki sular düzəlsə də bu genetikadır. Hələ bu genetikanın təmizlənməsinə uzun müddət var. Siz görsəz ozonla cəmaat danışa dişlərin üstündə ağ ləkələr var. Məsələn, şuvalandan yazıblar ki, atanın da uşağın da dişində sarı ləkələr var. Sarı ağ ləkələrdir. O genetikadır. Genetikdir. Bəli, genetikdir. Aha, deməli, dişlərimizin sağlamlığı həmçinin də genlərimizdən də asılıdır. Bəli, ona görə ilk gün ana ata gələndə, söhbət edəndə onların dişlərinə baxırıq, onların dişləminə baxırıq və bir çox hallarda onlardakı problem uşaqlarda görünür. Əgər deyirlərsə ki, biz sadaladığımız bəd vərdişi yoxdur uşağın, bəd vərdiş deyində əmzik, barmaq, soğurmaq uzun müddət olmayıbsa, uşaq normal qidalanırsa, o problem hardan yaranır? Ailədən, nənədən, babadan, bibidən, kimdənsə keçir. Qohumlarımızı seçə bilmirik, doktor. Yox, təəssüf ki. Vaxtında müraciət olunsa, hər hansı bir problemi aradan qaldırmaq olar. Bayaq o xanım dedi ki, uşağın immuniteti səhvləməsə, dedi ki, aşağıda ağzında qoxu var. Lordla biz kontakta olmalıyıq. Həkim, uşaq stomatologla lord kontakta olmalıdırlar. Həm tənəffüsdə problem varsa, onlar düzgün yönəlməlidir uşaq. Lazım olan aparatlar sifariş olunmalıdır. Bir də əgər uşağın immuniteti aşağıdırsa, yeri gəlmişkən deyim, bizim klinikamızda duz otağı var. Mən içirdim duz otaqları var, alergik uşaqlar üçün səhv etmirəmsə. Tək alergik deyil, immuniteti aşağı olan. İndiki bu pandemiya vaxtı olan xəstəliklərdən sonraki o immunitet, öskürək, hamısının bərpası üçün çox gözəldir. Və elə uşaqları dişlərində ovulma kimi olan problemli uşaqları həm də elektroforez olar eləmək. Nə duzudur ki, o duz otağı dediyimiz nəyi nəzərə tuturuq? Duz otağı, o bütün duzdan qaplanıb otaq və xüsusi bir aparat var. Onun içinə müəyyən olunmuş bir dərmanlar tökülür və o ora aerozol kimi uşaq otaqda nəfəs alır. 45 dəqiqə uşaq o otaqda oturur. Və uşaq orada oturanda biz bir də məsləhət görürük ki, elektroforez var. İndiki zamanda elektroforez qabaqki kimi çox dəfə istifadəli deyil. Adına razı. Bir dəfəlidir. Əgər uşağın dişi ovulursa, ona kalsi deposu ehtiyacımız var. Və o aparatları da qoşub, həm də orada oturanda bir neçə faydanı birdən vaxt itirməmiş olur. Neçə prosedura gəlmək lazımdır ki, nəticə görülsün və nə qədər... Ən azı 10. 10 prosedur və nə qədər bu keçərli olacaq, məsələn, bir ilə bəhs eləyəcək, yoxsa ildə 2 dəfə? İmmuniteti gördük ki, uşaq tez-tez xəstələnir, 3 aydan bir, 6 aydan bir gələ bilərlər, onun heç bir ziyanı yoxdur. Bu, dediyimiz duz otağı, necə deyim, Naxçıvanda təbiisidir. Naxçıvandakı duz dağları, bizdə bunun şəhər versiyası. Naxçıvana gedə bilməyənlər gəlir, deməli, Artadan Dental Clinic-in duz otağına. Mənim bir tanışım var, onlar hər il gedirlər Naxçıvana, deyərəm ki, yayda Naxçıvan xaraşı, qışda Artadan Dental Clinic. Gəlsinlər mütləq. 012-404-3110 bizim əlaqə nömrəmizdir, dostlar. Zəng edin, qonağımız Artadan Dental Clinic stomatologu, doktor Nəzrin Sadıqovadır. Siz biraz əvvəl dediniz ki, uşaqlara valideynlər çox vaxt biz görürük, rahatdır deyə. Uşağın 3-4 yaşı var, hələ də ana blenderda. Uşaq deyir ki, yemir. Ancaq blenderdan keçməlidir ki, o supu, o şorbanı içsin, bilməm, o meyvəni yesin və s. Uşağı nə vaxtdan artıq çeynəməyə öyrəşdirmək lazımdır? Nə vaxtdan o qaşıqla yeməyə öyrəşdirmək lazımdır? Bunlar necə təsir edir onların dişlərinin inkişafına? Vaxt qıtdığından ana çalışır ki, tez-tez və uşağı yaxşı, düzgün öz yeməyini yesin deyənə və özümüzə də rahat olmaq üçün biz onu yumuşaldıb, əzib veririk ki, yesin uşaq. Amma çalışmaq lazımdır ki, uşağı özümüz onu tez-tez əzib yedirməmişsən və biraz uşaq oynasın o yeməklə, çeynəməyi bacarsın. Uşağa çeynəməyi vərdiş elətdirmək lazımdır. Çeynəməyi bacardıqdan sonra o uşağın özünə zövq verəcək, özü yeməyi. Onu
uşağı mükafatlandırmaq lazımdır yediyində ki, necə də yaxşıdır, necə də ağıllı balasa. Qıraqdan öz yumuşaq yeməyimizi verək. Amma demək lazım ki, sən yedin deyənə böyük yaxşı oldu. Özün yedin, özün çeynədin. Çox halda gəlirlər, 8-9 yaşdır. Uşaq sırf çəkilmiş ətdən olan yeməklər istəyir, yumuşaq çörəklər istəyir. O, tənbəllikdən. Doğru vərdiş etməyiblər. Doğru vərdiş etməyiblər. Bir də ki, o oyunlara vaxt ayırmaq üçün tələsirlər. Vaxt, düzdür, vaxt. Mən istəyərdim ki, biz Ortodont Dental Klinikin fəaliyyətindən danışıq. Ümumiyyətlə, bu klinikada hansı xidmətlər var əhali müraciət etmək üçün məlumatlı olsun? Tək uşaqlar üçün müraciət etmək olar, yoxsa böyüklər də müraciət edə bilərmi? Klinikamız tam müasir texnologiya uyğun avadanlıqla təchiz olunur. Hər cür diagnostika aparatlarımız var. Uşaqlarla yanaşı böyüklərlə yanaşı uşaqları da biz qəbul edirik. Stomatologiya aid hər sahə. Uşaqdan tutmuş cərahiyyə kimi hamısı bizdə mövcuddur. Yəni, diş çəkilməsi, breketlər, ortodontiya, sonra implantasiya. Malicələr, hər şey, dişə aid nə varsa klinikamızda müraciətli mövcuddur. Həmçinin də duz kabineti var ki, alergik və immun sistemi zəif olan uşaqlar, eyni Naxçıvandakı duz dağının duzu Bakının mərkəzində Ortodont Dental Klinikdədir. Gedib yararlana bilərsiniz bu prosedurdan da. Təşəkkür edirəm sizə, çox sağ olun, çox dəyərli məlumatlar verdiniz. Hələ suallarım qaldı, yenə gəlin. Gələn dəfə gələndə diş maketi gətirin, burada düzgün fırçalamağı göstərək uşaqları necə olmalıdır. Bu mövzuda mariflənməyə doğrudan ehtiyacımız var. Sırada tutunun sirrləridir. Bal kimi şirin, amma şəkərsiz bir desert hazırlamışam sizə. Gəlin baxaq. Gəlin sizə şirniyyat krizlərinə faydalı olan bal kimi, amma şəkərsiz desert hazırlayım. İngredientlərimiz. Bir ədəd tam yetişmiş xurma, bir qaşıq kakao, bir az da fındıq və ya qoz əzməsi. Badam da ola bilər. Xurmanı əzib kakao ilə qarışdırdıqdan sonra yerləşdiririk desert qabına və üzərinə fındıq, badam və ya qoz əzməsi əlavə edərək soyuducuda saxlayıb nuş edirik. Nuş olsun! Can Güdən davam edir dostlar. Söz verdiyim kimi bir-birinə maraqlı qonaqlar, sizi maraqlandıran mövzularla sizin qarşınızdayıq. 012-404-3110 bizim əlaqə nömrəmizdir. Can Güdən alt xətt Xəzər TV Instagram səhifəmizin ünvanıdır və növbəti qonağımızla. Çox maraqlı bir mövzu haqqında danışacaq əslində, revmatoid artrit haqqında danışacaq. Bilirəm ki, bu problemdən əziyyət çəkənlər çoxdur, kifayət qədərdir. Bir az əhali arasında revmatoid artrit onun müalicəsi yoxdur, elə ağrıların olanda bir kurs müalicə alıram da, belə də məclisdə görüşürsən məsələn o insanlar, necə də ayaqlarını, elə bir az ağrılar var, hava soyanda hiss edirəm, bir kurs müalicə alıram, bir az yaxşı oluram, babatlaşıram, sonra yenə onsuz bunun müalicəsi yoxdur kimi fikirlər səslənir. Ümumiyyətlə, bir revmatoid artritli xəstənin həyatı, həyatının daha keyfiyyətli olması üçün nələr edə bilərik? Mən istəyirəm bu haqda danışaq. Çünki bu mövzuda kifayət qədər işlər görmüş bioloji təbabət klinikası var ki, onlar biraz fərqli, inteqrativ tiblə yanaşırlar bu xəstələrə və uzun müddətli remisiyalar əldə etmək olur məndə olan məlumata görə. İstənə aldı, bütün bu sualların cavabını revmatolog Dr. Kamilə Yusifova verəcək bizə. Xoş gəlmişsiniz, hər vaxtınız xeyir olsun. Bilmirəm, girişi nə qədər doğru etdim, nə qədər düzgün istiqamətləndirdim. Amma istəyirəm, gəlin, ümumiyyətlə danışaq ki, revmatoid artrit deyəndə biz nəyi başa düşürük və burada doğru bildiyimiz yanlışlar nələrdir? Bəli.
Ümumiyyətlə onu qeyd edim ki, yəni reumatoid artriti məhz bu gün seçmək səbəbim oldu ki, bu yaxınlarda 1 mart bildiyimiz kimi beynəlxalq immunitet günüdür. Yəni reumatik xəstəliklərlə birbaşa əlaqə olduğu bir sistemdir. Bundan başqa da reumatoid artrit qadınlarda kişilərə nisbətən 5 dəfə daha çox rast gəlinir və o yüzdən də bu mövzunu seçdim. Səbəbi bilinirmi, niyə qadınlar bu qədər şanssızdır? Kim gəlir deyir bu xəstəlik qadınlarda daha çox olur? Hormonal bir səbəblər var. Amma ümumilikdə reumatik xəstəliklər dedikdə bir qısa giriş verim ki, insanlar məlumatı olsun. Çox yanlışlıqla yalnız oynaq ağrılarını, oynaq ağrıyan ki, hər kəsdə reumatizm olurmu? Xeyr, hər oynaq ağrısı reumatik xəstəlik deyil. Və ümumiyyətlə, hər hansı bir maz çəkdim və yaxud da bir sanatoriyaya getdim, o ağrılar keçdi. Demək ki, bu reumatik artrit olmuyor, yəni reumatik xəstəlik olmuyor. Çünki reumatik xəstəliklər uzun müddətlidir və bir neçə oynaqla deyil, bütün orqanizmi, gözdən, beyindən başlamış, böyrəyə qədər bütün orqanizmi zədələyə bilən bir sistem xəstəlikdir. Və o yüzdən də bu xəstəliyin diaqnozu qoyularkən həkim mütləq xəstə ilə söhbət eləməlidir. Bu xəstəlik nə vaxt başlayıb bu ağrılar? İstirahətdən sonra artırmı, azalırmı? Və yaxud da bu oynaq ağrısı ilə yanaşı sizdə qızdırma olurmu? Bəğəmli üskürək olurmu? Və yaxud da gözdə quruluq, ağızda quruluq varmı? Və yaxud da oynaq ağrıyır, bununla yanaşı ağızda və genital bölgədə səpkilər varmı? Bunların hər əsi ayrı bir reumatik xəstəliyin əlamətidir. Və o yüzdən də reumatologa müraciət edərkən daha bütün, belə deyək də, o immun analizlər deyil, həkimin yönəldiyi xəstəliyə aid olan analizlər verilməlidir ki, o diaqnoz təsdiq olunsun. İndi təsəvvür edək ki, reumatoid artrit diaqnozu bir şəxsə qoyuldu. Yəni, reumatoid artrit nədir? Reumatoid artrit xüsusilə xırda əl oynaqlarının simmetrik zədələnməsi ilə gedən xronik autoimmun iltihablı xəstəlikdir. Yəni, autoimmun sözü də insanlara bəzən tanış gəlmir. Nədir autoimmun iltihab? Autoimmun iltihab immun sistemin, yəni bədənimizin müdafiə sisteminin öz hüceyrələrinə qarşı bir hücumudur. Və reumatoid artritdə bu hüceyrələr hədəf oynaqlardır. Oynaqların sinovial kisəsi, yəni oynaq torbası, oynaq hüceyrələri, qığırdaqlar, bağlar və daha sonralar isə artıq daxili orqanlarında hüceyrələri. Bu zaman iltihab zamanı nə baş verir? Həmin nahiyəyə bizim immun sistemimizin əsgər hüceyrələri toplanır. Çünki orada bir iltihab var, hücum var. Və bu hüceyrələr toplandıqda orada müəyyən maddələr ifraz edir. Həmin nahiyədə şişkinlik, ağrı və ödəm olur. Və bir müddət sonra bu ağrı, iltihab artıq digər orqanlara yayılır. Məsələn, ürəyə yayılırsa kardit şəklində, böyrəkdə olursa nefrit və yaxud da ağciyər zərlərini zədələyirsə plevrit şəklində keçə bilir. Və bu iltihabın yaranmasında bir genetik meyillilik, bundan başqa ekologiyanın, yəni ətraf mühitin təsirləri var, danılmazdır. Ancaq 90% insanın özü ilə bağlıdır. Yəni, insan öz həyat tərzi ilə bağlıdır. Belə qeyd edək ki, məsələn, orqanizmə yad maddə daxil olanda, əlbəttə ki, bu daha çox mədə-bağırsaq sistemi ilə daxil olur. Daxil olduqda bağırsaqlarda bilirik ki, immun sistemimizin 70% bağırsaq ətrafında yerləşmişdir. Və bu bağırsaqlarda həmin yad maddəyə qarşı bir iltihab başlanır. Yəni, bir reaksiya, bir cavab vermək, müdafiəyə başlayır. Və bu zaman histamin, ən çox ifraz olunan histamin adlı maddə ifraz olunur. Və bundan sonra artıq başlayır damarların genişlənməsi, iltihab, yəni bizim bildiyimiz ödem. Yəni, damarlar genişləndiyi üçün damarların keçiriciliyi artır və qanın protein tərkibli, yəni zülal tərkibli hissəsi toxumalara keçir. Və bu görüntü olaraq da həmin toxumalarda şişkinlik, ağrı və iltihab törədir. Və bir müddət sonra isə həmin histamin sinir uclarında bradikinin adlanan maddə ifraz edir və bu maddədə ağrılara gətirir. Və beləliklə bu xəstəliyin şəkli formalaşır. Bunu belə daha sadə dildə izah etsək, məsələn, biz hər hansı bir ət yeməyi qəbul etmişik, təsəvvür edək. Yəni, bu həzm başlayır ağızdan. Yəni, insanlar birinci düzgün çeynəməlidirlər. Və bu çeynədikdən sonra artıq zülallar mexaniki olaraq xırdalanır, ötürülür mədəyə. Mədədə müəyyən enzimlərin, peptidazanın təsiri ilə həmin zülallar polipeptidlərə, yəni bir neçə amin turşunun birləşdiyi bir kompleksə çevrilir. O isə sonra ötürülür bağırsağa. Bağırsaqda isə həzm daha da incə şəkilə qədər düşür və amin turşular hazır olur. Bədən bu amin turşuları sorur, mənimsəyir, bunları tanıyır və bunlardan istifadə edir. Əgər hər hansı bir səbəbdən bu həzm prosesi pozularsa, məsələn, tam ağızda yaxşı çeynənmədi, mədə artıq onu yaxşı həzm edə bilməyəcək, mədə yarımçıq həzm edilmiş qidaları bağırsağa ötürəcək, artıq bağırsaq bu qidaları tanımır,
onları yad maddə kimi bir reaksiya verir. Və həmin nahiyəyə T-helperlər, yəni bizim döyüşən əsgər hüceyrələrimiz gedir. Helper, köməkçi. Bəli, yəni başlayır orada iltihab törətməyə. Bu təsadüfən bir dəfə bəzən olarsa, orqanizm özü bunu bərpa edə bilir. Ancaq əgər bu 6 aydan artıq davam edərsə və davamlı olarsa, artıq immun sistem tamamilə qıcıqlanmış olur və daim bu hücum vəziyyətində olur. Və bu hücum vəziyyəti orqanizmin əvvəl-əvvəl məsələn bağırsaq nahiyəsində olurdusa, davamlı şəkildə olduqda bir genetik yatqınlığa uyğun olaraq da başlayır digər hüceyrələri. Məsələn, bəzində qalxan vari vəzi zədələyir və reumatoid artrit xəstələrində isə birbaşa oynaq və digər birləşdirici toxuma olan orqanları zədələyir. Və bu zədələnmədə, bundan başqa həmçinin zədələnmədən öncə də biz orqanizmə əslində bir xəstəliklərə ümumi ad qoyuruq, amma bütün bu xəstəliklər hüceyrə səviyyəsində gedir. Və bir hüceyrə zədələnərsə, məsələn, reumatoid artritdə biz deyirik, oynaqlar ağrıyır. Bu, o demək deyil ki, qara ciyərdə və yaxud ağ ciyərdə hər şey normal davam edir. Bu, belə deyil. Yəni, orqanizmin hüceyrə səviyyəsində işləyir və hüceyrələrin də öz daxili quruluşları var və ehtiyacları var. Hər bir hüceyrə sanki bir müəssisədir, çünki onun hər cür müdafiə sistemi var, nüvəsi var, mitoxondrisi var və burada hər bir sistemdə iş gedir. Və onun ehtiyacları var və xaric etdiyi maddələr var. Və xaric etdiyi maddələr əgər vaxtında hüceyrədən xaric olmazsa, məsələn, biz burada birinci növbədə su qəbulunu qoyuruq. Çünki əgər orqanizmə kifayət qədər su daxil olmazsa, orqanizmdə çünki hüceyrədə bu toksinlər yuyularaq çıxır. Və onlar çıxa bilmədiyi üçün hüceyrə daxilində toplanırlar, hüceyrə ətrafında toplanırlar və orada mühitin pH-ını salmağa başlayırlar, yəni turşulaşmağa doğru gedir. Və bu turşulaşma sonradan həmin hüceyrələrin işlərini blokada edir. Yəni, istər akademik təbabətin dərmanları olsun, istər inteqrativ tipin dərmanları olsun, yəni hüceyrəyə hədəfə çata bilmir. Və o yüzdən də bu xəstələrin müalicəsində əlbəttə birinci yerdə hüceyrələri toksinlərdən təmizləmək, detoks və drenaj durur. Bu barədə ətraflı müalicə hissəsində inşallah cavab verəcəm. İkinci hissə isə orqanizmin hüceyrələrin ehtiyacı olan maddələrdir. Məsələn, ən birinci ehtiyacı olan hüceyrənin maddə oksigendir. Yəni, əgər bir insanda, məsələn, daim qapalı mühitdə oksigen tənəfüs yoxdursa və yaxud da müəyyən lor orqanları problemindən oksigen tənəfüsü yaxşı baş vermirsə və yaxud da oksigeni alır, ancaq qan azlığı var, dəmir çatışmamazlığı var, hansı ki onu toxumalara çatdırmalıdır, o yoxdursa hüceyrədə oksigen çatışmamazlığı başlayır və bu da bir sıra oksigensiz parçalanma və nəticədə də toksin, zəhərli maddələr xaric olmasına səbəb olur. Ümumiyyətlə, bu immun hüceyrələrin qıcıqlanması onlarda bir sıra enzimlər xaric edir, bir sıra sitokinlər, interleykinlər dediyimiz iltihab törədən maddələr istehsal edirlər. Bəli, yəni bu fırtına ən bariz nümayəndələri reumatik xəstəliklərdir. Yəni, orqanizmdə bu pozulmalar getdikcə, artıq bu antitellər əvvəllər xaricdən gələn zülallara aid edirsə bağırsaqdan. Bir 6 ay, bir il keçdikdən sonra daim immun sistemdə bu antigen davası, belə deyək də, müharibəsi gələcəkdə həmin antitellərin elə hüceyrənin özünə qarşı da əmələ gəlir və hətta nüvəyə qarşı da antitellər əmələ gəlir. Bədəndə vətəndaş müharibəsi başlayır. Bəli, vətəndaş müharibəsi başlayır. Bu zaman, belə deyək də, kimin düz, kimin yanlış olduğu bilinmədən, yəni artıq xəstəliyin əlamətləri, belə deyək, bu zaman biruzə verir. Hansı əlamətlərdir bunlar ki, biz artıq bilməliyik ki, çünki o siz dediniz ilkin mərhələlərdə çox az adam bunun fərqində olur, müraciət edir. Artıq hansı simptomlar varsa biz bunları siqnal kimi qəbul etməliyik və gecikmək olmaz mesajı alıb həkimə getməliyik. Bəli, yəni reumatoid artritin müalicəsində vaxt çox əhəmiyyətlidir. Bizim bir müalicə pəncərəsi deyilən bir zaman var ki, o pəncərədə 2 ilə qədər çəkir. Əgər xəstədə və vaxtında müraciət edərsə, yəni bu xəstəliklər müalicə olunandır. Yəni o fikirlər yanlışdır ki, bu xəstəliyin müalicəsi yoxdur. Xeyr, müalicəsi var. Reumatoid artriti müalicəsi var. Bəli, müalicə olunan bir xəstəlikdir. Yəni ilkin əlamətlərini gördükdə doğru həkimə, yəni həkim reumatoloqa müraciət etmələri lazımdır. Bunlar nədir? Əsas nələrdir? Səhər yuxudan durarkən tutqunluq, xüsusilə əl və bilək oynaqlarında, bəzən çiyin oynağında, dizi oynağında da ola bilər. Tutqunluq. Bu tutqunluq yarım saatdan
3 saata qədər davam edə bilir xəstəliyin şiddətinə görə. Yəni, tutqunluq o dərəcədə olur ki, xəstə öz köynəyini düymələyə bilmir. Özünə səhər-səhər, məsələn, bir stəkan çay qoyub, tutma funksiyası olmadığı üçün çay qoyub içə bilmir. Bununla yanaşı xəstədə əzginlik, yorğunluq, tez yorulma, bundan başqa halsızlıq, bəzən də axşamlar günün ikinci yarısında subfebril temperatur 37-1 dərəcəyə yaxın ola bilər. Bundan başqa ola bilər ki, məsələn, xəstə gecikdikdə artıq digər orqanların əlamətləri, məsələn, gözdə qızartı, ağrı ola bilər. Bundan başqa böyrək funksiyasının pozulmaları, ağciyər iltihabı. Yəni, çox zaman xəstələr bunu digər xəstəliklərlə bağlayıb, aylarla antibiotik, digər preparatları qəbul edirlər. Hansı ki, bu xəstəliyi belə deyək də sonlandırmır. Halbuki bu revmatik bir iltihabdır, autoimmun iltihabdır və o iltihabı antirevmatik müalicələrlə çox qısa bir müddətdə ağciyər iltihabları keçə bilir. Aydındır. Deyək ki, xəstə gördü bu şikayətləri, gəldi sizin yanınıza. Siz hansı müayinələr nəticəsində o diaqnozu qoyursunuz ki, hə, burada revmatoid artritdir və yaxud bu yox, burada artrit deyil, başqa bir xəstəlikdir, çox oxşuyur. Yəni, hansı xəstəliklərin ən çox səhv salınır? Rheumatoid artrit ən çox səhv salınan xəstəlik osteoartritdir. Çünki o da deformasiya verir orqanlarda. Bildiyimiz kimi, rheumatoid artrit ən çox deformasiya verən, əllərdə deformasiya verən xəstəlikdir. Və osteoartrit də deformasiya verir və əllərdə və yaxud digər oynaqlarda ağrı və şişkinlik verir. Yəni, biz çox rast gəlirik, xüsusilə bölgələrdən gələn xəstələrdə osteoartrit xəstələrdir. Yəni, el arasında duzlaşma, kirəcləşmə adı ilə bilinir. Bu xəstələrə hormonal dərmanlar təyin edilib və yaxud da rheumatoid artritə aid olan digər immunsupresiv ağır dərmanlar təyin edilib. Yəni, bunların diferensiasiya etmək lazımdır. Xəstələrin ağrısına görə və həlbəttə ki, həkimin şübhələndiyi bir sahədə yönətdiyi qan testləri. Yəni, bu qan testləri artıq rheumatoid artritdə spesifik qan testləri var ki, onların müsbət çıxması bu diaqnozu tam əminliklə qoymağa imkan verir. Amma əlbəttə, seronegativ formalarda vardır ki, o sırf həkimin müşahidəsi ilə və digər əlamətləri bal sistemi ilə, beynəlxalq, yəni Avropa Rheumatologlar Liqasının təklif etdiyi bal sisteminə əsasən dəyərləndirilir və bu oynaq ağrıları iltihabına görə və digər qan iltihab göstəricilərinə əsasən bu diaqnoz qoyulur. Yəni, ümumiyyətlə, rheumatologiya bir praktik bir ixtisasdır. Yəni, həkimin diaqnozu daha çox xəstə ilə söhbət edərkən, onu müayinə edərkən qoyulur. Məsələn, bir 40 yaşında xanım müraciət edibsə ki, ağızda quruluq, gözdə quruluq varsa, biz əlbəttə Şeqrin sindromundan şübhələnəcəyik və ona aid antitelləri yoxlayacaq. Yəni, əlavə müayinələrə ehtiyac yoxdur. Və yaxud da gənc bir kişi xeylağı, yaxud da oğlan 20-18 yaşında müraciət edibsə, bel ağrıları, xüsusilə səhərə yaxın tutan bel ağrıları, biz artıq burada Bextrov xəstəliyini. Və yaxud da 9-10 yaşında, bəzən daha kiçik, 5 yaşında xəstələrdə periodik olaraq 2 ayda bir, ayda bir qızdırma və qarın ağrılarla paralel bu ağrılar, artritlər, dərdə səpkilər varsa, əlbəttə burada FMF, ailəvi Ağdəniz qızdırmasına yönəlik müayinələr aparacaq. Yəni, bu xəstə, məsələn, deyir, günəşdən qorxuram, yəni, nədən ləkələr əmələ gəlir dərimdə. Bununla yanaşı, son vaxtlarda bir epilepsik tutmalarım var. Bu, qırmızı qurdeşinəyinin bəlirtiləridir. Yəni, artıq beyin damarlarının tutulğunluğunu göstərir. Yəni, hər bir xəstəliyə aid orada spesifik, belə deyək də, məqamlar vardır ki, onları artritlə birgə olması və yaxud da qızdırma ilə birgə olması, səpki ilə birgə olması artıq həkimə imkan verir ki, hansı xəstəlik yönümündə araşdırma aparmaq lazımdır. Aydındır. Bioloji təbabət klinikası revmatoloqu Dr. Kamilə Yusifova studiyamızın qonağıdır. Dostlar, 012-404-3110 bizim əlaqə nömrəmizdir və ya Cangüdən Altxər Xəzərtəvi Instagram səhifəsində də öz suallarınızı yaza bilərsiniz. Kamilə xanım, sizin qəbulunuzla maraqlanırlar. Rayon bioloji təbabətin masalı filialına gedirsinizmi? Xeyr, mən həftənin tək günləri Bakı bioloji təbabət klinikasında, cüt günlərdə Sumqayıt bioloji təbabət klinikasında. Aha, 1-3-5 Bakıdakı bioloji təbabət, 2-4-6 Sumqayıtdakı bioloji təbabət klinikasında Kamilə xanımın qəbuluna düşə bilərsiniz. Son illərdə, siz biraz əvvəl qeyd etdik ki, bizim immun sistemimizin 70% bağırsaqlarımızda yerləşir. Əslində, proses bəlkə də elə o bağırsaqlarda başlayır və son illər funksional tip,
qəbsiyyətləri, nə bilim, eliminasyon və s. Ümumiyyətlə, bir çox müzakirələr gedir ki, məhz bizim qidalanmamız, bağırsaqlarımızdakı mikroflorunu düzəltsək, qidalanmamızı yerinə qoysaq, glutedi, laktozu rasiondan çıxartsaq, bir çox autoimmun xəstəlikləri, həmçə reumatoid artritin də uzun müddətli remissiyasını əldə edə bilərik. Nə düşünürsünüz? Təcrübəniz nə göstərir? Bəli, onu qeyd edim ki, yəni bizim klinikamızda inteqrativ tip metodu ilə müalicə aparan bir klinika olaraq mütləq şəkildə xəstələrin dietası və mədə-bağırsaq sistemi bu reumatoid artritin müalicəsinə daxildir. Yəni bir kompleks müalicədir. Akademik təbabətdəki, yəni belə deyək də, ən böyük yanlışlıq odur ki, yəni sadəcə simptomlara yönəlir. Yəni çox vaxt əhali də deyir ki, mənim bağırsağımın, mədəmin oynağımı nə aidiyyəti var? Yəni, əslində problem orada başlayır. Olmuşdur bizdə elə bir xəstə. Yəni, əsasən bizə müraciət edən xəstələr, belə deyək də, bir neçə dəfə başqa klinikalara müraciət etmiş xəstələr olur. Yəni, gənc bir xanım idi, məsələn, onun mədə bağırsaq sisteminə, yəni tam bir kompleks orqanizm, dediyim kimi, bayaq da mümkün deyil ki, bir iltihab olsun, həm də ki, autoimmun iltihab, sistem bir iltihab və digər orqanların burada bir aidiyyəti olmasın. O mümkün deyil. Yəni, mədə bağırsaq sistemini yoxlayanda o qədər təəccübləndi ki, yəni, siz mədə həkimi deyilsiniz, nədən mən bağırsaqlarına maraqlanmışsınız? Məsələn, hal-hazırda o xəstə, yəni, şükür olsun Allaha, yəni, heç bir bazis və hormonal preparatlardan qəbul etmədən remissiyadadır. Çünki, yəni, mümkün deyil ki, orqanizmə daim antigenlər daxil olsun, yəni, həzm olmamış yad maddələr daxil olsun. Biz buradan ağrı kəsiciləri, yəni, klasik təbabətdə necədir? Ağrıyırsa, birinci növbədə MPVS dediyimiz, yəni, deristeroid, iltihab əleyhinə dərmanlar təklif edilir. Bu, xəstənin ağrısını kəsir və həyat şəraitini nisbətən yaxşılaşdırır. Bir müddət sonra bunlar, belə deyək də, çar etməyəndə artıq keçirlər kortikosteroidlər, yəni hormonal dərmanlar, digər sonra isə immunsupresiv ağır dərmanlara. Yəni, bu bir çıxış yolu deyil. Çünki orqanizmin birincisi bu dərmanların əlavə təsirləri o qədər ciddidir ki, orqanizm onu uzun müddət davam gətirə bilmir. Yəni, digər müəyyən orqanların, belə deyək, toksik hepatit və yaxud da toksik nefrit səbəbindən xəstə o dərmanları dayandırası olur, ancaq xəstəlik davam edir. Yəni, mübarizə aparmaq lazımdır. Bundan başqa, bayaq da qeyd etdim, ilk etap birinci hüceyrənin həmin o öz ifrazatlarında boğulan hüceyrəni o həmin toksinlərdən, o ifrazat maddələrindən azad etmək, yəni detoks və drenaj. Bu birinci işimizdir bizim. Detoks və drenaj da yəni sadə qidalarla aparıla bilər və yaxud da müəyyən dərman preparatları bu xəstənin vəziyyətinə görə həkimin seçimidir. Yəni, ciddi xəstəliklərdə artıq əlbəttə tək qida ilə burada məhdudlaşmaq olmaz. Yəni, detoks və drenaj edən bizim, belə deyək də, unikal drenaj preparatları var. Onlardan istifadə edilir. Bu zamanda, yəni o drenaja başlamamış, o drenaj edəcək orqanların funksiyası vacibdir. Bəzən insanlar başlayır drenaj etməyə, haradansa müəyyən detoks, drenaj, qida əlavələri nə isə belə əldə edirlər. Başlayırlar o toksinləri hüceyrədən çıxartmağa, ümumi qan dövranına çatdırmağa, ancaq onu çıxardacaq orqanlar, dəri, böyrəklər, qaraciyər hələ o boyda toksini çıxarmağa hazır deyil. Və bu zaman artıq daha retoksinasiya gedir. Yəni, daha da toksinlərin əlavə təsirləri artır. Daha ilk sindromu gedir onlarda. Başlayırlar halsızlıq, hipoqlisemiya düşürürlər, çox pis vəziyyətə düşürür xəstələr əslində. Bəli, yəni o yüzdən də detoks drenajın da bir qaydası, qanunu var və hər kəsə eynisini təyin etmək olmaz. Bəs bioloji təbabət klinikasının, bax, sizin bir özəlliyiniz var ki, siz bu xəstələrə fərqli yanaşırsınız. Bioloji təbabət klinikası xəstəliyi yox, yəni o simptomları yox, xəstəni müalicə edir ki, uzun müddətli nəticə əldə olunsun. İnteqrativ tip yanaşması var. Bax, nə edirsiniz? Gəldi xəstə, siz dediyiniz şikayətlər var, baxdınız, diaqnoz qoydunuz ki, hə, burada reumatoid artritdir və hər hansı bir başqa xəstəlik. Bizim, demək, adi klasik müayənələrdən başqa, yəni sırf bioloji təbabət klinikasında yerinə yetirilən inteqrativ tibbin müayənə metodları var. Qaranlıq sahə mikroskopiyası və yaxud da SOCEK aparatı, hansı ki bu yeni gəlib klinikamıza da SOCEK aparatı toxumalarda, hüceyrələrdə mineralların və toksinlərin miqdarını ölçür. Normalda, məsələn, əlbəttə mineralları adi klasik yolla qan testləri verməklə də təyin etmək olar. Vitamin D, B12, kalsiumu. Ancaq bunlar biz qandakını təyin edirik. Qan bizim orqanizmin sanki bir vitrinidir.
toxumalarda, hüceyrələrdə özündə yoxdursa da, nə varsa onu qana verir. Çünki daha vacib orqanlara getməlidir. Və toxumanın özündə isə aclıqdır, yoxdur. Biz bunu heç cür klasik yollarla təyin edə bilmərik. Ancaq bu soçek aparatı vasitəsilə biz birbaşa toxumada həmin maddələrin miqdarını təyin edirik və hüceyrələrə çatışmayan materialları veririk. Və orqanizmin ehtiyacı olan maddələri bildikdən sonra və yaxud da qaranlıq sahə mikroskopiyada da hələ qanda başlamamış bu iltihab belə deyə, savaşının göstəricilərini biz artıq qaranlıq sahə mikroskopiyada, çünki bu bir canlı qandır, heç bir boyaq maddəsi almadan həmən xəstədən alınır və elektron mikroskopda baxılır. Yəni, hüceyrələrin sayı deyil də klasik təbabətdəki kimi keyfiyyətinə baxılır. Yəni, limfositlər nə dərəcədə aktivdir, nə dərəcədə yüklənib və yaxud da neytrofillər toplanıb və yaxud da eritrositlər biz pulsutunu dediyimiz kimi tamamilə mənfi yüklə yüklənib, bir-birlərinə yapışıb, heç bir oksigen daşıma funksiyaları yoxdur. Və yaxud da qanın plazmasında böyük miqdarda fibrin zulalları başlayıb topalanmağa, artıq autoimmun iltihabın göstəricisidir, hansı ki, xəstə hələ heç nə hiss etmir. Yəni, bu mərhələdə artıq biz orqanizmdə gedən dəyişikliklərə müdaxilə edə bilirik. Bayaq da qeyd etdiyim kimi, birinci növbədə orqanizmə toksinlərindən təmizləmək. Toksin drenaj, detoks proqramları var, xüsusi hər xəstəyə fərdi seçilir. Yəni, bunları etdikdən sonra ikinci hissə xəstənin ehtiyacı olan. Ehtiyacı olanları da, qeyd etdiyim kimi, soçek aparatı vasitəsilə təyin edirik. Və ehtiyacı olan ən çox, əlbəttə, maddə bu xəstələrdə vitamin D-dir. Və vitamin D-nin bu xəstələrdə köhnə məlumatlarla deyil, məsələn, son Beynəlxalq Səhiyyə Təşkilatının məlumatına əsasən 100 qram desimetrdən yüksək olması lazımdır. Amma 30, məsələn, 40 arası görürsə, yaxşıdır deyil, ancaq bu yaxşı deyil. Yəni, 100-ün üzərində olması lazımdır. Və ən birinci də xəstələr su qəbul etməlidir. Yəni, suyun ümumiyyətlə orqanizmdə bir balanslaşdıran sistem var, renin, angiotensin, aldosteron sistemi, hansı ki, bu bədəndə su miqdarını tənzimləyir. Yəni, su çatışmadıqda, həmin o vacib hüceyrələrdə su olmadıqda həmin sistem işə düşür, digər qeyri-vacib yerlərdən suyu alır və verir həmin orqanları. Hardan alır? Əllərimizdən, ayaqlarımızdan. Yəni, nisbətən, belə deyək də, həyatı vacib olmayan yerlərdən, oynaqlardan və ətraflardan alır o suyu. Ötürür vacib orqanları, beynə, ağciyərə və həmin nahiyələrə. Həmin nahiyələrdə də, belə deyək də, su olmayan nahiyələrdə artıq gedən proseslər bir başqa. Və mayenin alıb verdiyi orqanlarda da artıq maye artıqlığı səbəbindən damar divarlarının genişlənməsi, tonusun düşməsi və damar divarının belə deyək də, sızması nəticəsində həmin orqanlarda da ödem başlayır və yaxud da artıq miqdarda olduqda şişkinlik, ağrı kimi xəstələr onu hiss edirlər. Magni mövzunu nə düşünürsünüz, doktor? Çünki D vitamini dediniz, amma orqanizmdə 700-dən çox prosesdə iştirak edən çox vacib element magneziumdur ki, məhz D vitaminin daşınması üçün də vacibdir. Bəli, D vitaminini çox təəssüf ki, xəstələr sadəcə ağızdan qəbul etməklə kifayətləndirlər. Yəni, həkim təyinatı olmadan, nəzarəti olmadan qəbul edirlər və özləri üçün də belə sakitləşirlər ki, artıq qəbul etmişik. Ancaq D vitamininin bizim istədiyimiz bir hüceyrə səviyyəsində çatması üçün siz qeyd etdiyiniz kimi çox mürəkkəb proseslər gedir. Yəni, dəridən başlamış böyrək kanallarında. Yəni, bu sistemlərin heç birini xəstələr əlbəttə tam bilmədikləri üçün sadəcə ağız qəbulu ilə kifayətlənirlər. Amma D vitamininin tam təsirini görmək üçün əlbəttə K vitamininin də yanaşı olması lazımdır. K2 və maqnin. Bəli, həmin vitamin sanki bir növ səhnə arxası qalıb, hal-hazırda D vitamini daha çox tanınır. Amma D vitamini də işə yaraması üçün günəş lazımdır. Yəni, onu qəbul etdikdən sonra günəşə çıxmaq lazımdır, dəri günəşi qəbul etməlidir. Məsələn, məni görür tamaşaçılar, amma K2 vitamini Aynur xanımda o qulaqda deməsi, mən burada danışa bilmərəm. Yəni, orqanizmdə həmin mikroelementlər hamısı bir-birilir. Biri çatışmasa, o yüzdən inteqrativ tibbin yanaşması fərqlidir. Ki, yəni, orqanizmə bir bütöv sistem şəkildə baxır. Yəni, bir sistemin patologiyası varsa, mütləq digər sistemlərin də çalışıb ona yardım etməsi lazımdır ki, sağalma prosesi davam eləsin. Aydındır. Mən təşəkkür edirəm sizə. Çox maraqlı, faydalı məlumatlar
qonaqlar dediniz, həm tamaşaçılara, həm bizi izləyən həkimlərə. Mən isə bugünün yekununda belə qərar verdim. Deməli, mən D vitaminiyəm, İslam maqneziyumdur, Aynurə xanım K2 vitaminidir və bütün bunlar gedir hara çatır, tamaşaçılara çatır. Bunu da yəni kalsium fosfor mübadiləsinə müsbət təsir, o da Qəmər xanımdır. Və salam, bugünün yekunu budur, hamı öz yerindədirsə. Hər səs öz yerində olmalıdır, bəli. O zaman Cangüdən efirə gedəcək və tamaşaçılara faydalı olacaq. Bugünlük bu qədər dostlar, özünüzə yaxşı baxın, canınız sağlam, işiniz avand olsun. Sabah yenidən görüşərik, hələlik.